Ətraf mühitin qorunması məsələləri üzrə ekspert Rövşən Abbasov bizlə bərabərdir. Rövşən bəy, xoş gəlmisiniz. Çox sağ olun. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Necəsiz? Çox sağ olun, əlayım. Həmişə əla olmağa sizə arzu oluyuruq. Rövşən bəy, mən sizə sualım var. Harada büyümüşsünüz? Mən çox qəribə bir və maraqlı bir uşaqlıq keçirmişəm. Aha. Mənim həyatımın yarısı yaylaqlarda keçibdi. Ay, güzel. Laçın Kəlbəzər yaylaqlarında, yay vaxtları. Uşaq vaxtı isə Azərbaycanın Aran bölgəsində olmuşam. Yaxşı, bayaqki araşdırmanı siz də eşitdiniz. 16 min insan arasında aparır, bu müxtəlif yaş kateqoriyası insanlar arasında aparır və görünür ki, insanlar təbiətdə keçirdikləri vaxt onlara gələcəkdə hansısa bir fikir formalaşdırır və onlar daha xoşbəxt hiss edirlər özünü. Razısınız bu fikirlə və bunun təsiri varmı? Ümumiyyətlə, təbiətin uşaqlara, insanlara təsiri? Tamamilə razıyam. Çünki insan özü bioloji varlıq olaraq təbiətin bir hissəsidir və təbiətdə nə qədər çox vaxt keçirilirsə, insan özünü daha yaxşı hiss edir, daha pozitiv olur. Təbiətin müxtəlif komponentləri var, çaylar, şəlalələr, meşələr, yəni təbiətdə görməli şeylər çoxdur və bu da insanlara müəyyən pozitiv deməli, qüvvə verir və onları gələcəyə hazırlayır. Biz bayaq da dedik ki, təmiz hava alaq deyəndə mütləq fikirləşirik ki, bizim bölgələrimizə üst tutmaq lazımdır. Bakıdan uzaqlaşmaq lazımdır. Bakıda hava çirklidirmi? Ümumiyyətlə, bu bir mifdir. Biz desək ki, Bakıda hava çox təmizdir, yanlış düşünmüş olarıq. Bakıda hava təmiz ola bilməz. Ən azından ona görə ki, Azərbaycanda olan 1,7 milyon deməli, avtomobilin 70%-dən çoxu Bakı şəhərindədir. Və onlar benzin işlədir. Bu bir tək benzin deyil, digər dizel, yəni yanacaq işlədirlər və bu da onların yanmasına və atmosferə daxil olmasına səbəb olur. Bu əsas səbəb hesabı bu əsas səbəblərdən biridir. Bəli. Rəşim bəy, bizim nə yadıma düşdü? Bu barədə bir çoxları müzakirələrdə, sosial şəbəkələrdə belə çıxdı. Pandemiya dönəmində karantinin sərtləşdirdiyi anlarda, günlərdə avtomobillər təbii ki, şəhərdə az hərəkət edirdi, yadınızdadırsa. Tamam. Və dedilər ki, hava təmizlənib. Bu real belə idi? Yoxsa... Bu realdır. Yəni, aha, bizim dəqiq ölçmələrimiz... Dünyada olmuşdur. Bu hadisə bütün dünyada baş vermişdir. Bəli, bu Bakıda da belə idi. Bizim dəqiq ölçmələrimiz vardı. Həm pandemiya olmayan dövr üçün, həm də pandemiya dövrü üçün və müqayisə onu göstərirdi ki, havanın keyfiyyəti çox artıbdır. Yəni, maşınlar yox idi, tikinti getmirdi şəhərdə, çünki... Çexlər, zavodlar filan işləmirdi. Çexlər, zavodlar tamamilə doğrudur. Avtomobillərdən sonra havanı çirkləndirən əsas mənbə bizdə tozdur və bu toz da tikintidən gəlir, müxtəlif daş mədənlərindən gəlir, hansı ki, Bakı şəhərinin ətrafındadır. Bəzən hətta Xəzərin o biri üzündən, Türkmənistandan belə Bakı şəhər üzərinə gəlib çıxa bilir. Zaman-zaman belə hidrometeorologlarda xəbərdarlıq edirlər. Bir dənə bu sual verim, ondan sonra bəssalam. Qonağı bıraxam sizə. Rəşim bəy, necə ölçürlər? Havanın çirkli olmasını necə ölçürsünüz? Havanın çirkli olmasını ölçmək üçün təbii ki, avadanlıq lazımdır. Əvvəla biz müəyyən edirik ki, hansı çirkləndiriciləri biz ölçəcəyik. Bu, kükürd oksidləridir, azot oksidləridir, yer üstü ozondur. Və təbii ki, tozdur. Tozun isə 2,5, PM 2,5 və PM10 deməli, variantları var. Biz onları ölçürük. 2,5, yəni ölçüsü 2,5 mikrona qədər olan çox kiçik toz hissədikləri və daha sonra bir qədər böyük toz müxtəlif yerlərdə ölçürsünüz. Məsələn, Patin Zamiranda, Xətayranda belə-belə ölçürür. Bəli, bəli. Yaxşı, deməli, onda buradan belə bir sual sizə. Hansı bizim əgər Bakını ərazilərə ayırsaq, ən çirkli ərazi harası bunun? Belə bir statistika var? Bəli, belə bir statistikamız var. Ən çirkli ərazi, deməli, Neftçilər metrosu ətrafıdır. Azərbaycanda. Ən çox? Və Bakı şəhərində. Opa. Ən çox, bəli. Bunun da əsas səbəbi burada avtomobillərin çox konsentrasiya olunmasıdır, tikintinin burada çox getməsidir, yaşıllıq sahələrin azalmasıdır və bunlar əsas faktorlardır ki, təsir edir havanın keyfiyyətinin pisləşməsinə. Bəs ümumiyyət, ən təmiz hava Bakından sonra? Ən təmiz hava biz qeydə aldığımız dəniz sahilləridir. Siz bayaq qeydə aldınız. Bilgə, Mərdəkan. Bilgə, Mərdəkan, Buzovna. Yəni biz bunu Buzovnada apardıq. Yəni tez-tez soruşulur ki, dəniz sahilində hava niyə təmizdir?
Və bunun cavabı çox sadədir. Biz həmişə axtarırıq bu cavabı. Çünki dəniz sahili, dəniz elə bir yerdir ki, orada heç bir çirklənmə mənbəyi yoxdur. Yəni, açıq bir yerdir. Orada atmosfer dənizlə çox yaxşı bir mübadiləyə girir və orada həmişə təmiz hava olur. Ona görə də dənizdən gələn hava həmişə təmiz havadır. Bəs yuxarıda hava çirkli olur, yoxsa aşağıda, məsələn, hündür mərtəbədə yaşayan insanlar üçün də aşağı mərtəbədəkilər daha çox çirkli hava qəbul edir, yoxsa yuxarıda? Bunun çox az fərqi var. Adətən belə bir mif də gəzir ki, yuxarı mərtəbələrdə hava daha təmizdir. Çox az miqdarda bunun fərqi var. Təbii ki, birinci və ikinci mərtəbələr daha tozlu olur. Yəni, toz olduğuna görə. Amma digər çirkləndiricilər üçün bu o qədər də çox fərq etmir. Səhətinizdən, məsələn... Mən də indi sənə imkan vermişsə, sən də bilim sənə götürmüş, ta-ta-ta-ta, mən də suallar var. Bu sual da verim, sonra sən verərsən. Sözüm yadımdan çıxdı, ağa. Və də deyirlər ki, səhər tezdən çıxmaq lazımdır, məsəl üçün yürüyüşə, onda hava təmiz olur. Bu mifdir, yoxsa reallıqdır? Bu reallıqdır, çünki səhər o başdan elə bir vaxtdır ki, artıq ondan əvvəl 3-4 saat ərzində avtomobillərin sayı çox azalır Bakı şəhərində və ona görə də hava çox təmiz olur. Və onu da deyim ki, çirkli havada ümumiyyətlə gəzmək, çirkli havada qaçmaq o qədər də səmərəli deyil. Yəni, o çirkli hava ağciyərlərə daha dərin işləyir. Yəni, onlar sevdə oturun. Bir dənə zəhmət olmasa, Bakıdan çıxaq, yollanaq yavaş-yavaş bölgələrimizə. Nə bilim, şimala gedək, cənuba düşək, qərbə gedək. İstəyirdik ki, ən təmiz hava hansı bölgələrimizdədir və hansı mövsümə uyğun olaraq tövsiyə olunur ki, filan istiqamətdə getmək daha düzgündür, daha doğrudur. Təbii ki, payız vaxtlarında deməli, getmək lazımdır meşə çox olan rayonlara. Ümumiyyətlə, meşəlik ərazilər hava keyfiyyəti indeksinin yaxşı olduğu ərazilərdir, yaxşı göstəricisi olduğu ərazilərdir. Yəni, o yerlərdə olmaq lazımdır, yay və payız və yaz fəsillərində. Ölçmüsünüz hansı rayonlar daha təmizdir, havası? Bəli, qış fəslində isə mən tövsiyələrdim daha çox aran bölgələrində. Məsələn, Şirvan Milli Parkında, Qızlağaç Milli Parkında, hətta Abşeron Milli Parkında, hansı ki, Bakı şəhərində çox yaxındır. Yəni, insanlar vaxtlarını orada keçirsinlər. Ən təmiz rayonu istəmə bilmək, belə bir ən təmiz havaya sahib. Əgər sizin Bakıdan çox uzaqlaşmaq imkanınız yoxdursa, fərqi yoxdur. 6-cı bazar günləri öz vaxtınızı Abşeron Milli Parkında keçirə bilərsiniz. Üç tərəfdən, deməli, dənizlə əhatə olunmuş çox unikal bir yerdir. Təxminən bir saatlıq... Yox, mən lap uzağa deyirəm, mən rayonları deyirəm. Amma uzaq rayonlardan, məsələn, mən məmuniyyətlə qeyd edərdim Gədəbəy rayonunu. Aha, deyilə orada yiyirsən, acırsan, biraz rastqatlıdır. Orada hava çox təmizdir, həm də yay ayları orada çox sərin olur. Burada çirklənmə mənbələri demək olar ki, yoxdur, yaşıllıqdır, yüksək yaylalardır, yəni gəzməli yerlər çoxdur. Yəni, mən birinci o bölgəni tövsiyə edərdim. Göygöl, Gədəbəy, Daşkəsən və Gəncəyə yaxın bölgələr. Naxçıvan da çox təmiz havası var. Təbii ki, Naxçıvanda hava çox təmizdir. Bunun da əsas səbəbi odur ki, Naxçıvanda ümumiyyətlə çirklənmə mənbələri yoxdur. Çox uzaqdır bu yerlərdən, yəni çox gəzməli yerlər var. Yüksək dağlıq, yaxşı otlaq olan, yay otlaqları olan, alp çəmənlikləri olan yerlər var. Yay aylarında həmin ərazilərə. Təbii ki, Naxçıvanın özü çox isti olsa da yayda, amma dağlar... Rövşən bəy, sizə çox böyük ricamız olacaq. Suallarımız o qədər çoxdur ki, ona görə çalışın, maksimal dərəcə xırdırın. Anır, getdi sənə. Rövşən müəllimə verdiyim məlumatlardan sonra zəhnimi ki, qiymətlərə, turizm qiymətlərinə təsir olacaq. Ola bilər, ola bilər. İnsanların axını ola bilər, Bakı bölgələri üzrə də. Çox maraqlı bir iqlim məsələsinə toxunaq. Dünyada gedən bu proses, biz birinci Bakıdan başladıq, sonra rayonlar indi isə dünyaya çıxaq. İqlim dəyişikliyi və təbii ki, həmin o qlobal istiləşmə. Bu barədə istəyirdik ki, qısa olaraq məlumat. Təbii ki, son 150 ildə atmosferə atılan istixana qazlarının miqdarı kəskin surətdə artır. Əsasən, karbon qazının və metan qazlarının bunlar iqlimi istiləşdirirlər. Bunun əsas mənbəyi, yenə dediyim kimi, avtomobillər və sənaye müəssisələridir. İqlim istiləşir, amma iqlim dəyişmələrinin təsirləri çox kompleksdir. Yəni, həyatımızın elə bir sahəsi yoxdur ki, o təsir etməsin. İqlim dəyişmələri Azərbaycanda su ehtiyatlarını azaldır. Həm deməli, bizim su ehtiyatlarının 70%-dən çoxu xarici ölkələrin ərazisində formalaşır. Həm o ölkələrdən daxil olan su azalır, həm də öz yerli su ehtiyatlarımız azalır.
Bu birinci faktordur. Quraqlıq yaradır, meşələrimizdə yanğın riskləri artır. Bunlar çox ciddi məsələlərdir. Əgər siz statistikaya fikir versəniz, 30 il qabaqla müqayisədə meşə yanğınları bugün daha çox baş verir. Və bu idarə olunmanı çox çətinləşdirir. Rövşən bəy, bilirik ki, Bakı küləklər şəhəridir də. Küləklərin necə təsiri varmı havanın keyfiyyətinə? Bakı şəhərində küləyin havanın keyfiyyətində çox böyük təsiri var. Xüsusilə mən burada qeyd edərdim cənub küləyini, cilavar və həmin vaxt mütləq Bakı bulvarında dənizin sahilində olmaq lazımdır. O cənubdan gələn külək yaxşıdır. Hava axınları Bakıya çox təmiz hava gətirirlər və havanın keyfiyyətini çox artırırlar. Yəni biz bunu ölçmələrlə, yəni küləkli havalarda aparılan ölçmələr göstərir ki, külək Bakının havasının keyfiyyətində çox ciddi təsir edir. Yaxşı təsir edir. Hətta deyirlər ki, yayda Bakının xilaskarı məsələ küləkdir. Küləkdir. Çünki külək olmasa burada çox güclü istilər olar. Çünki ən azından 40-42 dərəcəni hiss edə bilir yayda. Tullantılardan danışaq. Yəni, siz dediniz külək məsələsində, biz küləklər olanda artıca bir 10 il bundan qabaq paketlər görürdük, uçurduk göylərdə. Amma bu günləri demək olar ki, görmürük. Yəni, adamın üstündə Allah var. Bu çirklənmə ilə bağlı istəyirdik ki, söhbət edək. Yəni, sizi bir tullantılarla söhbət gedir. Keyfiyyətini yaxşılaşdırmaq üçün nə etmək hansı? Çox maraqlı suallardır. Əvvəla tullantıların miqdarı, təbii ki, plastik tullantıların miqdarı əvvəlki illərlə müqayisədə tədricən azalmaqda davam edir. Bu həm bizim müxtəlif təşkilatlar, məsələn, Ekologiya və Təbii Sərvətlər Nazirliyi tərəfindən, digər qurumlar tərəfindən aparılan maarifləndirmə işlərinin nəticəsidir. Biz bilirik ki, bəzi plastik torbalara və onların istifadəsində artıq qadağa qoyulubdur, istehsalına bu qadağalar var. Bu azalma davam edir və mən gözləyirəm ki, yaxın 5-10 ildə ümumiyyətlə bu plastik tullantı problemi Azərbaycanda köklü şəkildə öz həllini tapacaq. Və digər bir sual da, havanın keyfiyyətini yaxşılaşdırmaq üçün nə etmək lazımdır? Bu da çox gözəl bir sualdır. Təbii ki, Bakıda ictimai nəqliyyatı gücləndirmək lazımdır. Şəxsi avtomobillərdən istifadəni azaltmaq lazımdır. Bu birinci şərtdir. Tikinti şirkətlərinin fəaliyyətinə çox ciddi nəzarət olunmalıdır. Xüsusilə onlar çox toz çox toza səbəb olurlar, yəni onların fəaliyyəti. Yaşıllıq ərazilər artırılmalıdır. Məsələn, Bakının özündə indi elə yerlər var ki, onlar park kimi istifadə oluna bilər. Necə ki, məsələn, Gənclik Parkı yaradıldı. Bakıxanov qəsəbəsinin ətrafında böyük yaşıllıq ərazi var. Ki, orada da yaradıla bilər. Ümumiyyətlə, dünyada təcrübə göstərir ki, elektrik avtomobillərinin inkişafı bu təbiətin təmizlənməsinə gətirib çıxabiləcək. Bax, əslində, sualımız çoxdur. Həm Aynurun, həm mənim, hər kəsin, tamaşaçılarımızın da. Bu mövzuya bir daha qayıdarıq. Bu mövzuya bir daha qayıdarıq. Həminəm ki, qayıdacaq. Dərin təşəkkürlər, minnətlər, sizə gəldiniz, bizimlə söhbət etdiniz. Bizim qonağımız ətraf mühitin qorunması məsələləri üzrə ekspert Rövşən Abbasov idi.